Etitala kəndində iki məzar qazıldı bugün yanbayan. Eyni gündə iki can köçdü bu dünyadan. Vətənə sarılan bala və balasına sarılan ana göz yaşları ilə son mənzilə yola salındı. Dağların lalasına, gözlərin qarasına, Esmana qurban oldu Samir adlı balasına. Esma Çiliyeva elə o balanın da dərdinə dözə bilmədi. Həyətdə düşə bilmədi, yəni piləkənlərin üstündə yıxıldı. Həyətdə təcil yardım maşını var idi. Kömək elədilər, amma həyatını qutara bilmədilər. Aylardır dualarında saxladı, ancaq Zamirin cansız bədəni ilə də olsa vidalaşa bilmədi. Çünki ürəyi buna tab gətirmədi. Çox üzücüydü həqiqətən. Oğlunun üzünü, heç nəşini belə görmədən dünyasını dəyişdi. Oğlunun xəbərini işdən kimi elə sevinmişdi ki, oğlum gəlir deyə. Amma xəbəri yox idi, yəni oğlu yoxdu daha. Xəbəri işdən kimi elə oradaca həyatını itirdi. Amir Osmanov vətən müharibəsində onurğasından ağır qəlpə yaraları almışdı. Vidalaşdı doğmaları ilə, ancaq yenə də tək qalmadı. Çünki analar balalarını heç vaxt tək qoymazlar.